Hayat şəraitinizdən rahatsız mı? Elə sual verirsən ki, indik zamanda kimin azıda? Nə razı, mən oğlanlarımı işə cəldə bilmirəmsə, məşğulluq məndən pul tələ bilirsə, mən indiki zamanda necə razı olma? Sən Allah əməlli sual. Həyat şəraitim nə olur? Gedələr sürünlə də, gecə gündüz sürür. Gedələr himmizə girirlər, gündüzlər cebimizə. Sizdən rahatsız mı? Allah şükür. Həyat şəraitinizdən rahatsız mı? Həyat şəraitində xeyir. Ona görə bir balaca cavanlara iş yerləri düzəlib, mən özüm üçün demirəm, biz işləmişik, da gəlib çatmış. Cavanlara görə iş yeri açılmalıdır, cavanlar üçün nəsə bir iş görülməlidir. Gələcək, bir də ki, gələcək cavanların, gələcəyimiz mən cavanlarda valla uçurumu görürəm. Əgər belə geçsə uçurumda olacaq. Amma qaldı ki, belə bizim o pensiya sistemlərimiz də çox aşağıdır. 45 il bu Şirvan şəhəri üçün əmək və zəhmət çəkmişəm, aldığım pensiya işi nədir? Yəni o bütün zəhmətlərim işləməyənlə işləyəndə qiymət qoyulmur. Bir normaldır, hələlik. Yaxşı istirahat yerləri olsa şəhərdə yaşayardım. Həyat şəraitinizdən rahatsızmı? Razı edin, belə de, cəmal nədir biz eləcəkdə? Bu şey dedim, güzel devletdir, geçen milletimiz var, halkımız var, ne diyebilirim ki, bundan güzel devlet. Küçədə gəz, otur, çörəyi, çay iç, sənə bir köpol deyib dolaşmır, bundan güzel devlet olabilməz ki. Normaldır, işsizlik biraz çoxdur, ama normaldır həyat şəraiti, burada da pis deyil. Yəni, sürünmür, ama yaşayırıq da, belə deyək. Həyat şəraitinizdən rahatsız mı? Həyat şəraitindən razı olur, pensiyamızı artırırsaydı, yap yaylı olar, pensiya artırmıyorsa çətindir. Biraz zəifçilikdir, bəli, Allah razı olsun. Pensiya artırsa, yap yaxşı olar. Prezidentimizə və Mehriban xanıma təşəkkür edərik. Başqa yolumuz nədir ki? Başqa yolumuz. Həyat şəraitinizə rahatsız mı? Şükür Allaha. Cavanlarımıza iş olsa, həyat şəraitimiz. Yəni, bugünkü gündə biraz demək pis çıxır. Yəni, valideyn həmişə evladı üçün çalışıb. Qazancımızın demək olar ki, bir 70%-ni elə evladımıza xərcləyirik. Çünki onlar cavandır. Biz yaşlı adamıq. İşimizin üstünə gəldik, qayıtdıq evimizə. Onlar çölə çıxmalıdır, bayra çıxmalıdır, qapalı vəziyyətdə qalırlar, stres keçirdirlər. İş yerləri olsa daha gözəl olar da, yəni əmin-amanlı olar. Yaşam tərzimizi düzəldərik də. Yox. Niyə yox? Səbəblər çoxdur. O izah eləməyində vaxtım yoxdur, başqa vaxtım. Əlbəttə razıyam. Şükür Allah olur ki, mən Sovet hökumətinin vaxtından qalan insanam. İşləmişəm, indi ballarım işləyir. Yoldaşım, həyat yoldaşım müəllimədir. Hər şey qaydasında. Hələ təqaüd vaxtı çatmayıb işləyir. Hər şey qaydasındadır. Şükür Allah, nə var ki? Dolanma o da. Hökumət deyir ki, gedim mən 10 dənə villa tikdirim. Bir, nə bilim, 5 dənə maşınım olsun. Gücümüzə görə maşınımız da var, evimiz də var, yaşayır. Yaxşılıq. Pişir, bala mən yaşayır. Yaxşılıq. Çox şükür. Allah dövlətimizin, prezidentimizin canı sağ eləsin, ballarını saxlasın. Çox gözəl. Yəni, öz sahəmizdə. Mən dünə şəxsən Quba şəhərinə gedmişəm, ballarımla dincəlib gəlmişəm. Bütün asfalt şəraitidir, yollardır, Şuşa kimi, hamısı şərait gözəldir.